Salam ərwaqdanız xeyr dəyərli müəllimlər, dəyərli kanal izləyiciləri. Bugünkü videomuzda avqust ayında imtahanı olacaq sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün Azərbaycan dilinə model tipli sualların izahlarına davam edirik. Bu səhv eləmirəmsə, artıq sırf avqust ayı imtahanı üçün 5-ci model sınağımızdır. Bundan əvvəldə bir 40-a yaxın sonuncu sertifikasiya imtahanına aid nümunələri təkmil etmişdik. Bu videolarımızda sırf olaraq ən sonuncu sertifikasiya imtahanına uyğun tərcibədə eyni şərtlərdə, eyni bəndlərdə hazırlanmış sınaqdır. Sınağa keçməzdən əvvəl kanala abunə olmağı unutmuyaq. Dial ekranı yaxınlaşdıraq və ilk sualdan başlayıq sualların izahına. Demək, birinci sualımızda şərhdə bizdən nə istəyir? Deyir, hansı nümunədə ilə bağlayıcıdır. İlə sözü bağlayıcı olduğu zaman və ilə əvəz olunmalıdır. Yəni sinonimi ilə. Əli bu işə həvəslə başlamışdı. Həvəslə, lə burada əgər iləd isə, ey bağlayıcıdsa birinci növbədə bunu və ilə əvəz eləməliyəm. Əli bu işə həvəs və başlamışdı. Olmur. Biz mağaranın içərisinə doğru addımladıq. Burada ümumiyyətlə ilə yoxdur, la var burada. Burada fel düzəldi. Müəllim sonuncu dərsi kompüterlə keçdi. Kompüter və keçdi deyə bilərəm? Yox. Deməli bu da bağlayıcı deyil. Dəftərlə qələm stolun üstündə idi. Dəftər və qələm stolun üstündə idi deyə bilərəm? Demək ki, bağlayıcı D bəndindədir. Əskərlər cəsarətlə irəli atıldılar. L-ni burada cəsarət və irəli atıldılar deyə bilərəmmi? Deyə bilmirəm. Demək ki, bir dənə V ilə əvəz oluna bilən D variantıdır. Yəni bağlayıcı D bəndindədir. Bəs görə digər bəndlərdəki ləllər nədir? Əli bu işə həvəslə başladı. Necə, nəcür sualına cavab verir. Lə burada zərf yaradan leksik şəkilçisi oldu. Addımladıq felində dedik ki, la fel yaradan leksik oldu. Kompüterlə keçdi. Kompüter ilə dərsi keçdi. İlə burada nə oldu? Qoşma oldu. Əsgərlər cəsarətlə irəli atıldılar. Necə, nəcür irəli atıldılar? Burada yenə lə zərf yaradan leksik şəkilçidir. Yəni E və A bəndində lə zərf yaradıb B bəndində la lə, lə feli yaradıb C variantında isə ilə qoşumasından söhbət gedir. Doğru cavab D variantı. Davam edəli 2-ci sualdan. Uzaqdan görünən tikinti teatr binası idi cümləsinin düzgün sintaktik təhlil sxemini istəyir. Biz sintaktik təhlil etmək üçün birinci növbədə xəbəri tapmalıyıq. Nədir? Binasıdır. Ümumiyyətlə idi müstəqil xəbər ola bilməz təbiq ki, nəyisə qoşulmalıdır, hissəciktir. Baxıram ki, binasıdır, mən xəbər götürmək istəyirəm. Sonra baxıram, binası sözünün tərkibində s si mənsubiyyətdir. Mənsubiyyətdirsə, deməli bu mənsubiyyətin yiyəlik halı var. Yəni teatrın binası yiyəlik və mənsubiyyət söz birləşməsi yaratdı. Deməli mən teatr binasıdır cümləsini bütöv xəbər götürməliyəm. Nədir? Teatr binasıdır. Nə teatr binasıdır? Tikinti. Hansı tikinti? Uzaqdan görünən. Görünən sözü də an ən feli sifətdir və özündən əvvəl ə aid olan üzvü tərkibə daxil etmişdir. Əgər desəsiz ki, müəllim mən uzaqdan sözünə axı müstəqil haradan sualını verə bilərəm? Niyə yer zərfliyi olmasın ki? Haradan, göründən, uzaqdan. Əgər biz müstəqil mübtəda, müstəqil tamamlıq və müstəqil zəfli kimi düşündüyümüz sözlər müstəqildisə həqiqətən xəbərlə uzlaşmalıdır. Bax, məsələn deyirəm ki, tikinti sözü müstəqil mübtədadır və xəbərlə uzlaşdırıram. Xəbər teatr binasıdır. Tikinti teatr binası idi. Nə tikinti? Uzlaşır. Daha sonra, əgər mən burdakı zəfliyi müstəqil götürmək istəyirəmsə, onu xəbərlə uzlaşdırmalıyam. Nədir? Teatr binası idi. Uzaqdan teatr binası idi. Uzlaşdı mı? Uzlaşmadı. Çünki uzaqdan sözü görünən feilinə aiddir. Haradan görünən, uzaqdan görünən. Görünən də felisəvət olduğuna görə avtomatik tərkibə daxildir, təyindir bir yerdə. Yəni burada ardıcıllıq olacaq təyin, mübtəda və xəbər. Doğru cavab təyin, mübtəda, xəbər. B variantı. Davam eləyirik növbəti sualda. Hansı mürəkkəb sözün yazılışı səhvdir? Su səpən, taxta şalban, ümum bəşəri, topa-topa, yaxşı-yaman. Mürəkkəb sözlər üç cür yazılır. Bir bitişik, ikinci defislə, üçüncü isə ayrı. Biz bunların yazılış qaydalarını mütləq bilməliyik. Bitişik yazılan mürəkkəb sözlər müxtəlif mənalı sözlərdir. Devsə yazılan mürəkkəb sözlər yaxın mənalı, əks mənalı, eyni sözün təkrarı, qeyri-əkskülli və s. kimi sözlərin birləşməsi ilə yaranan yazılış formasıdır. Ayrı yazılanlarda yenə ə, məsələn, feillərdə olmaq, getmək, eləmək ayrı yazılır. Mürəkkəb zərflərdə ayrı yazılma var. Əvəzlikdə ayrı yazılma var. Ə, bunların da özünə məxsus yazılış formaları var. İndi mən burada bilməliyəm ki, ə bitişi yazdıbsa sözlər. Bax A, B, C-də bitişi yazılıb. Bunlar müxtəlif tərkibdə olan sözlərin birləşməsi olmamalıdır. Su, səpən. Su və səpmək feilləri birləşdir müxtəlif sözlərdir. Deməli bitişi yazıla bilər. Taxta şalban. Taxta elə şalbanla yaxın mənadadır da. Taxta şalban ona görə də defislə yazılmalıdır. Bu artıq səhvdir. Məsələn yorğan döşək sözünü versəm. Yorğan düzdür, bir-bir eyni şey deyil. Yorğan və döşək fərqli sözlərdir. Amma bir-birinə yaxın mənalı sözlərdir. Deməli yorğun döşək defislə yazılmalıdır. Tamamilə fərqli məqamlarda, fərqli mənalarda. Bu məsələn ümum bəşəri sözü. Ümum ümumi sözündəndir. Bəşər də iki dənə tam fərqli sözdür. Birləşdi. Deməli bitişik yazılmalıdır. Bu doğrudur. Eyni sözün təkrarı topa-topa defisləndir. Yaxşı, yaman, fikir verən əks mənalı sözlər defislə doğrudur. Deməli bura da səhv yazılan p bəndidir. Davam eləyirik növbəti sualdan. Hansı cümlədə antonim olan sözlərdən biri sifət, digəri zərfdir? Yaş paltarlar küləkli havada quru görünür. Yaş necə yaş? Burada paltar isminə aid olduğu üçün sifətdir. Yaşın antonimi də qurudur. Quru görünmək felinə aiddir zərfdir. Yəni yaş və paltar antonimdir. Antonim olan sözlər biri sifət kimi, digəri zərf kimi işlənib. Demək ki, doğru cavab elə A bəndidir. Məsələn yaş və quru normal cümlə daxilində şərtdə məsələn desək ki, antonim sözün işləndiyi bəndi göstər. Məsələn mən A bəndində yaş və qurunun antonim götürə bilməzdim. Çünki biri sifət, digəri zərfdir. Amma şərt daxilində deyir ki, normalda antonim olan sözlər yaşla quru normalda antonim də axı. Biri sifətli, digəri zərfdir. Artıq bunu məndən istəyir. İstəyirsə deməli A bəndini götürmək olar. Digər bəndlərə baxaq. Ağ rəng müsbət, qara isə mənfi çalarları ilə seçilir. Burda ağ və qara sözləri, hər ikisi sifətdir. E, müsbət və mənfi sözləri yenə də eyni bir nitq hissəsinə, sifətə aiddir. E, yəni burda zərf kimi yoxdur. Sifət və zərf e, antonimli yoxdur. Zaman acı günləri də şirin xatirələrə çevirməyi bacarır. Acı günlər, şirin xatirələr, acı, şirin hər ikisi ismid olduğuuna görə sifətdir. Zərf olanı yoxdur. Pis günün ömrü uzun, yaxşı günün ömrü qısadır. Burda pis və yaxşı antonimləri var. Hər ikisi gün isminə aid olduğuna görə sifətdir. Uzun və qısa antonimləri var. Hər ikisi yenə sifətdir burda. Ona görə zərf yoxdur. D b doğru cavab ola bilməz. Dünən köhnə soyuducunu tələsiklə əvəz etdik. Köhnə və təzə antonim sifətlərdir bunlarda. Ona görə e b-ni götürə bilmirəm. Sifət və zərf olan a variantı oldu. Növbəti sualda deyir ki, təyin miqdarda xəbər sxeminə uyğun gələn cümlələri tapın. Müəllim mənəvi təmizlik simvoludur. Biz yenə cümlənin xəbərini tapmalıyıq nadir simvoludur. Mən xəbər götürmək istəyirəm, amma baxıram ki, o burada mənsubiyyətdir. Mənsubiyyət isə yiyəlik hal tapmalıdır. Yəni müəllim təmizliyin simvoludur. Bu ikinci növ isim birləşməsi. Nəm təmizlik simvoludur. Müəllim və ya kim təmizlik simvoludur? Müəllim. Hansı təmizlik simvoludur? Mənəvi. Burada mübtəda təyin xəbəridir. Təyin mübtəda xəbər deyil. Yeni tikilmiş uşaq bağçası hamının xoşuna gəldi. Mən normalda xoşuna gəldi kimi frazeoloji birləşmə kimi cümlənin xəbərinə götürərəm, amma hamının xoşu burada isim birləşmə var. Ona görə də hamı sözünü xoşdan ayıra bilmirəm, xoşda gəlməkdən. Yəni burada bütöv xəbər var. Nə etdi Hamanın xoşuna gəldi. Nə Hamanın xoşuna gəldi uşaq bağçası. Uşağın bağçası burada mənsubiyyət var, qeyriməyə yiyəlik var burada da. Gəlin qeyd edəyək. Deməli mütləq bütövlükdə. Hansı uşaq bağçası? Yeni tikilmiş. Burda məşmiş fel isifətdir. Yeni də özünə qoşdu. Olu cümlədə təyin. Yəni təyin. Mütəda xəbər. Doğru cavab B variantı olacaq elə. Şirə nifrət etməyən düzlüyü sevməz. Nə etməz? Sevməz. Kim sevməz? Şirə nifrət etməyən. Nəyi sevməz? Düzlüyü sevməz. E, doğru cavab B bəndidir. Yəni burada da mübtəda tamamlıq, xəbərdir. Uyğun gəlmir. Qızıl üzük taxmışdı. Nə etmişdi? Taxmışdı. Kim? O. Bu cümlədə mübtəda odur və mübtəda yox cümlədə. Nəyi taxmışdı? Üzüyü taxmışdı. Qeyri-müəyyən təsirli hal tamamlıqdır. Necə üzük? Qızıl üzük. Qızıl təyin, üzük tamamlıqdır burada. Ona görə D bəndi olmaz. Dağlar qoyununda eligidlər məskən salıb. Nə edib? Məskən salıb. Kim məskən salıb? Eligidlər. Elin igidləri el isim birləşməsi. Hara da eligidləri məskən salıq. Dağlar qoynunda. Yəni dağların qoyunu bu da isim birləşmədir. Zərfliyi mübtəda xəbərdir. Deməli y bənddə doğru cavab deyil. Düzgün cavab b variantı. Davam eləyirik 6-cı sualdan. Həm hal, həm də mənsubiyyət şəkilçisi qəbul edən sayı müəyyən edin. Qurbanın 5-6 kitabı. Burada 5-6 sözü saydır və tərkibində heç bir şəkilçi yoxdur. Ona görə biri götürə bilmərəm. Bizim neçəmizin Biz əvəzlikdir, neçə sözü də əvəzlikdir, sual əvəzliyi. Məsələn deyirəm ki, neçə kitabım var? Sualdır, neçə? Burda saydan söhbət gedə bilməz. Ona görə ikinciyə götürə bilmirəm. Kitablardan bir neçəsini, bir neçə qeyrməyə miqdar sayıdır. Məsələn, bir neçə kitab aldım. Qeyrməyə miqdardır. C mənsubiyyətdir, i-də təsirli haldır. Deməli, həm hal, həm mənsubət var. Üçü götürürəm. Birincilərin qalibi Birdən birinci sıra sayı yaranıb. Lər burada cəm şəkilçisi, qrammatikdir, i də hal şəkilçisidir. Burada cəm və hal var. Hal və mənsubiyyət yoxdur. Ona görə 4-ü götürə bilmirəm. Ağacların xeyilini, xeyilə qeyriməyin miqdar sayıdır. Si mənsubiyyət, i də burada deməli təsirli hal şəkilçisidir. 5-ci bəndi götürəcəm. Deməli 3 5 doğru cavab D variantı. Davam eləyiri növbəti sualdan. Pansil cümlədə torpaq sözü adlıq haldadır. Aşqerlərimiz torpaq uğrunda şəhid oldular. Yəni torpağın uğrunda qeyriməyəlik haldı bu. Ha olmaz. Əvvəlki illərdə şəhərdən kəndə müəllimliyə gedənlərə pulsuz torpaq verirdilər. Yəni torpağı verirdilər, qeyri-müəyyən təsirli hal. Yüksək dağlıq ərazilərdə dağ çəmən torpaqları inkişaf etmişdir. Baxın, torpaqları sözündə ı mənsubiyyətdir. Dağ çəməninin torpaqları yəyəlik mənsubiyyət ı burada mənsubiyyətçə deməli torpaq sözü adlıq haldadır. Doğru cavab C variantı. Bu torpaqların yaşı olduqca qədimdir. Torpaqların yaşı onu burada yiyəlik haldır. Torpaq örtüyünün əmələ gəlməsində iqlim də rol oynayır. Torpağın örtüyü, örtüyünün əmələ gəlməsi. Torpaq qeyrməyin yiyəlik halı oldu burada. Demək doğru cavabımız oldu C variantı. Davam eləyirik növbəti sualdan. Morfoloji təhlillə bağlı səf fikrini müəyyən edin. Morfoloji təhlil nitq hissələrinə görə təhlil. Gəlin cümləni oxuyaq. Bədii ədəbiyyatın tərbiyəvi əhəmiyyəti ölçüyə gəlməzdir. Sifətin quruluşca hər üç növünə aid nümunə var. Bədii necə sadə sifətdir bu? Tərbiyəvi necə tərbiyədən tərbiyəvi yaranıb düzəltmə sifətdir. Ölçüyə gəlməz. Ölçməkdən ölçü, ölçüyə gəlməz. Baxın fikirlər burda. Necədir? Ölçüyə gəlməzdir. Bu da mürəkkəb sifətdir. Yəni sadə, düzəltmə və mürəkkəb sifətlər burada var, doğru fikirdir. Yiyəlik halda olan isim quruluşca düzəltmədir. Yiyəlik halda olan isim, ədəbiyyat, ədəbdən ədəbiyyatın. Bəli, yiyəlik halda olan isim quruluşu düzəltmədir, doğrudur. Təyin vəzifəsində işlənən sifətlərdən biri sadə, digəri düzəltmədir. Ölçüyə gəlməzdir. Cümlənin xəbəridir. Gəlin cümləni təhlil eləyək. Nə ölçüyə gəlməzdir? Ədəbiyyatın Əhəmiyyət bütöv mübtədadır, isim birləşmədir. Hansı ədəbiyyatın bədii? Bu cümlədə bir dənə təyin var. Sifətlərdən biri sadə, digəri düzəltmə yanlışdır. Tərbiyyəvi düzəltmə sifət olsa da, isim birləşmənin tərkibində gəlir. Ona görə də mən onu ayrıca təyin kimi götürə bilmərəm. Yəni bu səhv fikirdir. Adlıq halda olan isim quruluşca sadədir. Əhəmiyyət sözü bəli, quruluşca sadə sözdür. Doğrudur. Xəbər mürəkkəb sifətlə ifadə olunub. Doğru fikirdir. Yanlış fikir oldu. Burda C variantı Növbəti suala baxırıq. Düzəltmə sözü müəyyən edin. Qələmin sözü, qələm kök in qrammatikdir. Həm mənsubiyyət, həm də yəli hal kimi hər ki formada qrammatikdir. Çiçəklər sözündə lər cəm şəkilçisi qrammatikdir. Ağlayır sözündə ağdan ağlamaq olmaz. Ağla kök də ırq qrammatikdir. Yoxlayır sözündə yoxdan yoxlamaq yaranmaz. Yoxla kök də ırq qrammatikdir. Başlayır sözü başdan başlamaq yaranır. Fikir verin, hər biri grammatikdən ibarətdir, amma başlayır sözündə leksik var, yəni o düzəltmədir. Cavab E variantı. 10-cu sualdan davam edirik. İcid qayalarda yaşamağı, at çapmağı, qılınc oynatmağı bacarmalıdır. Cümləsinin düzgün sintaktik təhlilini istəyir. Xəbərdən başlayırıq. Nə etməlidir? Bacarmalıdır. Kim bacarmalıdır? İcid. İcid nəyi bacarmalıdır? Qılınc oynatmağı. İcid nəyi bacarmalıdır? At çapmağı. İjit nəyə bacarmaldı? Qayalarda yaşamağı. Hər bir tamamlıq da maqəmək məsdər tərkibi ilə ifadə olunub. Ona görə də hər biri ayrı-ayrı tamamlıqdır. Vergülləri görürsüz? Bax bu vergüllər o tamamlıqları ayırır. Yəni bu cümlədə bir mübtəda var, üç dönə tamamlıq var, bir də nə xəbər var. Mübtəda, tamamlıq, tamamlıq, tamamlıq və xəbər. Doğru cavab A variantı. Bugünkü zəhallardan da bu qədər dəyərlilər müəllimlər. Kanala abunə olaraq həftə ərzində paylaşılan bu videolardan faydalanıla bilərsiniz. Eyni zamanda bu videoları istədiyiniz platformada müəllimlərə dəstək olmaq məqsədi ilə paylaşmaq olar. Sağ olun, növbəti izahlarda görüşərik.